Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Dünən feministler Bakı şəhər Xəzər rayon polis idarəsinin binası önündə aksiya keçiriblər. Onlar binanın önündə sevincin qatili dövlətdir, qadın qətləri siyasidir. Şüarları səsləndirərək binasının giriş qapısına qan rəngi rəmzi olan qırmızı maya atıblar. Aksiyacılar polis tərəfindən saxlanılıblar. Məsələ ilə bağlı redaktor Azın suallarını Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kif və İctimaiyyətli Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev cavablayıb. O bildirib ki, saxlanılanlar sərbəst buraxılıb. Həmin şəxslərlə profilaktik söhbət aparılaraq sərbəst buraxılıb. Sosial şəbəkələrdə polisin onlara zorakılıq tətbiq etməsi ilə bağlı səsləndirdikləri iddialar tamamilə əsassızdır və həqiqəti əks etdirmir.